Düyünlü zobun yaranmasında məhz yol çatışmamazlığı əsas rol oynayacaqdırmı? Xeyr, xroniki yorğunluq, stres faktoru düyünlü zobun yaranmasında danılmazdır. Düyünlü zoblar istənilən halda əməliyyat olunurmu? Xeyr, düyünlər yalnız 1-5% halda əməliyyat olunacaqdır. Hansı halda düyünlər əməliyyat olunur? 1. Biopsiya sonucunun nəticəsində patientdə onkoloji bir risk meydana çıxırsa, 2. Düyünlərin ölçüsü o səviyyədədir ki, artıq nəfəs borusu, qida borusu, yəni digər orqanlara sirayət edir və patientdə boğulma, təngənəfəslik və s. əlamətlər meydana gələcəkdir.